Ötən həftə həbs xəbərini ATV maqazində inkar edən Abbas bu həftə həbs olunmadığını ispat etmək üçün hamını bir araya topladı. Sevincək yeni klipini və Aləm Gözəl albomunu da təqdim elədi. Ümumiyyətlə təqdimat eləməmişdim. Nə albomumu, nə klipimin. Bugün gördüyünüz kimi həm klipin, iki albomu, Aləm Gözəl və Sev Məni albomu oldu. Klipin rejissoru Altan Dönməz, kino rejissorudur, Türkiyədə çox məşhur. Altan Dönməz, o demək olar ki, klip çəkmir, amma məni isklüçen elədi. Tərk edib getsən, əlindən tutmaram. Səni sevdiyim kimi, kimsəni sevmərəm. Klipdə doğrudan çox çətinliklə o klip başa gəldi. Biraz, nəyi sizə deyim? Çəkiliş məkanında da soyuq idi. Yəni, gördüyünüz kimi orada bunlar hiss olunmuyub. İradə İbrahimova, sağ olsun, biz orada ev problemi var idi, evdə çəkilməm. Bir kəlmənin İradə dedi ki, gəlin bizim evdə çəkin. Sevməni arzular kimi, sevməni sən də mənim kimi. Uğurları, bu yaşından böyük uğurlarını əldə edib, bundan sonra da bu uğurların davamı gəlsin. Abbası ürəkdən təbrik edirəm. İş ümumilikdə çox gözəldir. Bu albom məndə çox öncədən var, çünki mənə təqdim etmişdim. Yeni diskin və yeni klipin uğurlu xeyirli olsun. Həqiqətən onun uğurlarına sevinirəm. Xoşuma gəldi, keyfiyyət super, hər şey super. Kripto dünyasını dəyişən Abbasın əli qandallı kadrları bəs hara yuxa çıxdı. Yo, klipdə peremontaj olub, yəni əslində o tutulma söhbətlər də vardı klipdə deyə, şəkillər amma necə gəlb üçün bura bilmirəm. Görünür bu şəkillər Bağırovun klip öncəsi PR-ı imiş, deyə düşünürdük ki, şovmen Murad Dadaşov bu fikirlərimizi də alt üst elədi. Çox pis bir vəziyyətdə idi, indi orada cinayət işi açılıb, görüm axırı necə olacaq, indi xayiş eləmişik ki, müvəqqətli biraz cəmaat tanışlar falan bilmək, yəni güya bu klip falan bilmək, əslində qalsa heç bir şey yoxdur. Onu oradan orada tutmuşdular, çox böyük bir cinayət öyrətmişdi orada. Qaydaq təqdimata İlhamə Quliyeva Abbasa yeni titul verdi. Bugün, bəli, bugün Abbasa mən prins titulu verdi. Abbas prinsdir, Azərbaycan səhnəsinin. Prinsidir. Mən kraliçəyəm. Kraliçəyə yanda prins olmalı. Mənim mənəvi balamdır, evladımdır axı. Primadonnadan titul alan Abbasa növbətə sürprizi fanatlar elədi. Baxın görün, bəyəndiniz mi? Amma bu sürprizdən tək Abbasa yox, məşhur jurnalist Şahin Cavad Suya da pay düşdü. Biz Abbas Bağır fan klubun adından sorum keçirdik. Deməli, ilərin peşəkarlıqda qoruq saxlayan maqazin jurnalisti Şahin Cavad Suyu dəvət edilmək istəyirik. Həqiqətən də belə bir plaketi olacağını bilmirdim. Elə bizim ki, uşaqlar öz əyləşlərini məsələ təqdim edəcəklər.